xəbər verdiyimiz kimi, Qazaxda 22 yaşlı qadın özünü asaraq intihar edib. Aşağı Salahlı kənd sakini Aytən Mehdiyeva 20 gün əvvəl iyulun 16-sında ailə həyatı qurub. Yaxınlarının dediyinə görə, Aytənin toydan əvvəl və sonra ailə daxili heç bir problem olmayıb. Özünü asmasının səbəbi hər kəsdə sual doğurub. Faktla bağlı prokurorluq əməkdaşları hadisə yerinə cəlb olunub, iş üçün əhəmiyyət kəsb edən dəlillər toplanıb. Xətai rayonunda yol nəqliyyat hadisəsi baş verib. Hadisə Xudu Məmmədov küçəsində Respublika Neyrocərrahiyyə Xəstəxanasının qarşısında qeydə alınıb. Məlumata görə 2002 avtomobilinin toqquşması nəticəsində sürücülər və sərnişinlər xəsarət alıb. Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin baş inspektoru Fuad Sultanov bildirib ki, hazırda polis əməkdaşları hadisə yerindədir. Qəzanın təfərrüatı barədə məlumat veriləcək.